Bakı şəhərinin yüklənməsi getdikcə böyük problemlər doğurur. Əhalinin sıx yaşadığı paytaxtda bölgələrdən gələn vətəndaşların şəhər mərkəzində məskunlaşması mövcud yükü daha da artırır. Hazırda 2,4 min kvadrat kilometr ərazisi olan Bakının 2,3 milyon əhalisi var. Bu da o deməkdir ki, 1 kvadrat kilometr əraziyə 1075 nəfər düşür. Prognozlara görə 2040-cı ildə paytaxt əhalisinin sayı 3,17 milyon nəfərə çatacaq. Bu da paytaxtın daha çox yüklənəcəyi, eyni zamanda yeni yaşayış binalarının tikintisinin artacağı mənasına gəlir. Düzdür, şəhər mərkəzində yaşamaq həmişə insanların prioriteti olub. Elə buna görə də hündür mərtəbəli yaşayış binalarının çoxu məhz mərkəzdə, bir-birinə yaxın, əhalini günəş üzünə həsrət qoyacaq şəkildə inşa olunub. Hazırda yeni yasamal ərazisindəyik, binaların bir-birinə nə dərəcədə yaxın tikildiyini özünüz görürsünüz. Elə bunun nəticəsidir ki, günəş ışığının qarşısını alıb bu binalar və buralarda nisbətən qaranlıqdır və eyni zamanda bir sakin digər sakinin evini çox rahat şəkildə görə bilir. Təbii ki, bu cür binaların tikilməsi tendensiyası davam etməkdədir, eyni şəkildə bir-birinə yaxın. Bax, bu cür yeni tikililər tikilməyə başlayıb. İnkişaf etmiş bütün xarici ölkələrdə belə yüksək mərtəbəli tikiləndə o evin hündürlüyü nə qədər varsa ikinci tikilən eyni evin arasında o qədər ən azı məsafə olur. O azmış kimi 1 metrə territuarı tikilir. Bax görürsünüz, territuarın üstündə balkon çıxıb onu da tutub. Maşınla biz üzdə qaldıq. Həyatımız təhlükəlidir. Çox yaxın tikilib, evlərin içi görsənir. Yəni pəncərələrdə həmişə pərdələr bağlıdır. Yəni mümkün deyil. Evə işıq girər də gün işığı girər. Yaşayış binalarının inşası zamanı tikinti ərazilərinin yanğından, təbii və ya texnogen xarakterli təhlükəli hadisələrdən mühafizəsi ilə bağlı təhlükəsizlik tədbirləri nəzərdə tutulmalıdır. Ancaq binalar o qədər yaxın tikilib ki, eyvanlar arası məsafə rahat söhbətlərə belə şərait yarada bilir. Qonşuların mehribanlığı təmin olunsa da təhlükəsizlik tədbirləri üçün eynisini deyə bilmərik. Zaman-zaman baş verən, hətta digər eyvanlara keçən yanğın hadisələri də buna misaldır. Təxmini binanın hündürlüyü 50 metrdirsə, digər bina ilə ara məsafəsi 30 metr olmalıdır. 5 mərtəbəli və yaxud da ki, 9 mərtəbəli tikililərin arasında gətirib 16 mərtəbə, 18 mərtəbəli bina tikilir. Nə binanın həyətində qarajı var, nə belə deyək, park eləməyə yeri var, nə təhlükəsiz toplanış yeri var, nə həyətində bir insanların istirahət eləməsi üçün bir meydança var. Burada yaşayan sakinlər axı hər hansı bir fövqəladə vəziyyətdə harada toplaşacaqlar? Hamısı da məcburiyyətdən maşını saxlayırlar yolun hərəkət hissəsində. Bəs fövqəladə vəziyyətdə bura hansı yolla gələcək belə deyək, xilas etməyə gələn maşınlar? Memar bu kompleks şəklində layihəni işləyərkən o bütün insanların tələbini nəzərə almalıdır. Bakıda daimi amfiteatr tikintisi vardı. Daimi dənizə yaxın bina belə çox mərtəbəli olmurdu ki, arxasındakı bina dənizi görə bilsin. Amma indi biz görürük ki, tam birinci xəttə, tam düz yolun, dənizin yanında gödələnlər tikilirlər. Biz siz onu tikəndə arxada olan insanı fikirləşmirsiniz. Ekspertlərin sözlərinə görə bu gün tikinti işlərinin əksəriyyəti şəxsi vəsait hesabına həyata keçirilir. Sahibkarların qarşılarına qoyduqları əsas məqsəd isə qazancdır. Tikinti üçün 1 hektar yer alan sahibkar həmin ərazilərdə daha çox bina tikməkdə maraqlıdır. Onun qarşısını isə yalnız Dövlət Şəhər Salma və Arxitektura Komitəsi ala bilər. Komitəyə təqdim olunan ərazi planlaşdırma sənədlərinin təsdiqi zamanı bütün şəhər salma və tikinti normaları, o cümlədən də ara məsafələrinin gözlənilməsi tələbinə riayət edilməsi nəzarətdə saxlanılır. Layihədə hər hansı nöqsan aşkar edilsə, onlardan qaldırılması üçün müvafiq icra hakimiyyəti sifarişçi məlumatlandırılır. Nöqsan aradan qaldırıldıqdan sonra isə tikintiyə icazə verilir. Sifarişçinin tikinti işlərini layihədən kənara çıxmamaq şərti ilə icra etməsi yerli səviyyədə şəhər salma nəzarətini həyata keçirən Yerli icra hakimiyyətləri, həmçinin Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tərəfindən yoxlanılır. Tikintilərə müvafiq icazələrin verilməsi daha əvvəl Bakı Şəhər İcra Hakimiyyətinin səlahiyyətində idi. Bu səlahiyyət 2018-ci ilin avqustundan Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə verilib. Həmin dövrə qədər standartlara uyğun olmayan neçə binanın tikildiyi isə bilinmir.